Təbiətlə sıx bağlı, onun şıltaqlıqlarından aslı olan qədim türklər qış fəslini 3 yerə bölürdülər. Böyük çillə 40 gün, kiçik çillə 20 gün və bundan sonra 30 günlük bozay gəlir. Bugün fevralın 1-i kiçik çilənin girdiyi gündür. Bakıda hava günəşlidir, müsbət 2 dərəcədir. Bu hava şəraiti kiçik çilə üçün xarakterik olan hava şəraiti deyil. Adətən kiçik çilə girəndə Bakıda hava çox sərt keçir. Buna görə də kiçik çillə mifologiyada amansız, həyatı donduran, qorxulu bir qüvvə kimi təsvir edilir. Yaşı minillərə çatan bu mərasim həm də insanları qışda keçən mülayim havaya aldanmamağa çağırır. Qlobal iqlim dəyişiklikləri isə kiçik çilləyə də təsirini göstərib. Yaxın 2-3 gün ərzində mülayim hava şəraiti gözlənilir. Bölgələrdə əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə və səhər duman, qərb küləyi əsəcək və ayrı-ayrı yerlərdə arabir güclənəcəkdir. Havanın temperaturu Aran rayonlarında gündüz 10-15 dərəcə isti, dağlarda isə 2-7 dərəcə isti olacaqdır. Bakıda və Abşeron yarımadasında da hava şəraiti dəyişkən bulut olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. El arasında deyildiyi kimi, üzü yaza gedən qışdan qorxmağa dəyməz. Kiçik çillə isə cəmi 20 gün davam edəcək. Ondan sonra boz ay başlayır. Boz ayda Novruz bayramı ilə sona çatır. Sevinc Hidayət, Zaur Dadaşov, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.